Luvr Müzeyindeyik. Yunan mifologiyasında zəfər ilahisi kimi tanınan Nikanı görürük. Tanış gəlir, yəqin ki, məşhur idman brendi olan Nike hamı tanıyır. Amma gəlin görək bu ad hardan gəlir. Qanadlı zəfər heykəli helenistik dövrün ən gözəl nümunələrindən biridir. Heykəl yüksək bir təpədə dənizçilərin qoruyucu tanrılarına həsr edilmiş bir məbəddə tapılır. Onun hissələri bərpa edilir. Heykəlin kimliyi barədə isə heç bir şübhə yeri qalmır. Çünki Yunanlıların arxaik dövrlərindən bəri zəfər tanrıçası Nika qanadlı bir vücudla ifadə edilir. Heykəlin başı və qolları yoxdur. Qazıntılar zamanı tapılmayıb. Həmçinin bu heykəlin kimin əsəri olduğu da bizə məlum deyil. Amma haqqında çox da məlumatımızın olmaması onun gözəlliyinə xətər yetirirmi? Məncə yox. Heykəl təxminən 3 metr uzunluğundadır. Onu diqqətlə izlədikdə sanki canlıdır və hərəkət edirmiş kimi bir hissə qapılırsınız. Qanadlarının gərməsi, paltarının qıvrımları, irəliyə tərəf gərilmiş sinəsi bizə küləyi hiss etdirir. Qanadındakı çıxıntı Samafrakiya adasında küləyin əsmə istiqamətini göstərən bir detaldır. Bədən cizgilərinin bu qədər mükəmməl təsviri diqqəti cəlb edir. Küləyin təsiri ilə paltarının bədəninə yapışması bu cizgiləri daha da cəlb edəcəkdir. Güclü ayaqlar yerə möhkəm basır və öz zəfər müjdəsini çatdırmağa tələsir. Sonrakı qazıntılar zamanı heykəlin hissələri olduğu hesab olunan bir neçə hissə tapılıb. Sənətşünaslar qeyd edir ki, heykəlin başı dikdir və baxışları irəli zillənib. Tapılan əl parçası nəticəsində isə əlində truba və ya çələng tutduğu təxmin edilir. Qanadları isə qələbənin həmişə olmayacağını, qəfildən əlinizdən uçub gedəcəyini təmsil edir. Nika tamamilə harmoniya təşkil edir. O həm də sürətin simboludur. İndi populyar brendin niyə bu adı seçdiyini anlayırsınız?